Ram da dam da ba da di dam da ram da dam ra ba da di dam ram da dam ra ba da di dam da dam da dam ra ba da di dam ram da dam ra ba da di dam ra ra mi da ram ra ba da di dam ram da dam ra ba da di dam da dam da dam ra ba da di dam ram da dam ra ba da di dam da ram da dam ra ba da di dam ram da dam ra ba da di dam da ram da dam ra ba da di dam ram da dam ra ba da di dam da ram da dam ra ba da di dam ram da dam ra ba da di dam da ram da dam ra ba da di dam günler yana düştü. Kimse deyip ki bu dünya bir sahnedi. Doğulandan ölenecen bu sahnede herkes öz rolünü oynayır. Ben 19. ilde anadan olmuşum. İndi kocalıp karmakta olan bu 20. asır. Onda lap cavandı. Yere göğe sığışmırdı. Katarda gezmek isteyirdi, teyyarede uçmak isteyirdi. Küçelerde ilk tramvayların, evlerde ilk telefonların zengi çalınırdı. Deyirlər 20. əsr texnika əsridir. Fikirləşəndə ki, cəmi bircə əsr əvvəl nə kino vardı, nə radio, nə televiziya. O dövrün insanlarına adamın yazığı gəlir. Amma bizim bu günümüzü görsəydilər, bəlkə elə onların da bizə yazığı gələrdi. Amma bir şeyi bilirəm ki, texnika təbiətə zor eləsə, insanın yaratdıqları Allahın yaratdıqlarını üstələsə, çox şeyi itirəcəyik. Elə mədəniyyətimiz də, incəsənətimiz də çox şey itirəcək. Çünki şiirdə, musiqidə, rəqsdə hamısı təbiətdən doğulub. Özü də rəqs hamısından qədimdir. Şiirdən də, musiqidən də. Min illər bundan əvvəl, hələ bircə sözlə yaranmamışdan, qədim insanlar bir-biri ilə dillə yox, əllə danışırdılar. Bizim qədim rəqslərimizdə o qədim əcdadlarımızın dili bugünəcən yaşayır. O rəqslərin hərəsi bir hekayətdir. Əlin, qolun hər bir hərəkəti, barmaqların, lap belə kipriklərin hər bir tərpənişi nəsə deyir. Bu dili bilməyəndən rəqqası olmaz. Mən bu dili lap körpəlikdən öyrənməyə başlamışam. Bir qarış boyum vardı. Nənəmgil həyətdə çalıb oynayardılar. Mən də onlara baxa-baxa qol götürüb süzərdim. Mən rəqs eləməyi nənəmgildən öyrənmişəm. Bir də doğulduğum bu torpağın təbiətindən. Ağacından, quşundan, küləyindən, yağışından, şırıltı ilə axan sudan, anasından ötürməliyən yetim quzudan. Gör neçə ildə bu yerlərə ayağım dəyməyib. Amma görən kimi tanıdım. Meşəni də, bağı da, çayı da, bulağı da. Heç elə bil bu yerlərdən bircə gün də ayrılmamışam. Həslinə qalsa elə doğrudan da ayrılmamışam. Mən bu yerləri həmişə öz ürəyimdə, qanımda, yaddaşımda yaşatmışam. Sən demə bu yerlər də indiyəcə məni öz yaddaşında yaşadırmış. Ayağım bu qazaq torpağına dəyən kimi burada özümü tapdım. O balaca əminəni, o dəcəl qızı. Yox, mən bu yerlərdən heç vaxt ayrıla bilmərəm.
Bakıda da olsam, laf dünyanın harasında da olsam, mən bu təbiyyətin bir parçasıyam. Nə qədər ki bu ağaclar yazda beləcə yaşıllanıb, payızda xəzəllənir. Nə qədər ki damcılı bulağın suyu qurumayıb, mənə zaval yoxdur. Gəzdiyim bu həyət indi xəstəxanadır. Mən bu həyətdə doğulub boya başa çatmışam. Bura ata-baba evimiziydi. Bir də ki ayağım yüngüldü deyəsən. Gəldim toy üstünə çıxdım. Allah bu cəmaata toyu toyxananı çox görmüsün. Çal ədalət çal. Sən də bu təbiyyətin bir parçasısın. Vallah bu toyda qol götürüb süzməmək günahdır. Açıp kollarını bir güzel hanım, oynayır bir güzel kızla yüzüze. Gün kimi, ay kimi bu toyxananı ışığa bürüyüp bu bir cüt güzel. Hanım çekebilmir kızdan gözünü. Bu yüz onun cavan üzüdü belki. Belki de güzgüde görür özünü, özüyle oynayan özüdür bəlkə. Adlayıb ayların, illərin üstdən, bu xanım o qıza yetmək istəyir. Adlayıb ayların, illərin üstdən, o qız bu xanımı ötmək istəyir. Amma kim özünə yetə bilər? Kim? Amma kim özünü ötə bilər? Kim? Heyif ki, her görüşün bir ayrılığı var. Vallah Qazaqdan kövrəli kövrəli ayrılırım. 70 il bundan qabaq Qazalağa minib yırğalana yırğalana, Qazaqdan Bakıya üst tutan 5 yaşlı o körpə qız da, o balaca Əminə də belə kövrəlmişdi. Eh, onda nə bilirdim məni Bakıda nə gözləyir? Nə konservatoriyadan xəbərim vardı, nə filarmoniyadan. Hər şey hələ qabaqdaydı. Sevinç də, kədər də, əzab əziyyət də, şan şöhrət də. Qabağda bütöv bir ömür vardı, rəqqasə ömrü. Konservatoriyaya girməyi mənə Üzeyir bəy məsləhət görmüşdü. Amma biraz oxuyandan sonra darıxdım, çünki mən öz konservatoriyamı çoxdan bitirmişdim, lap çoxdan. Bəlkə də lap elə 5 yaşımda, Qazaqdan çıxanda bitirmişdim. Mən oxumaq yox, oynamaq istəyirdim.